Bu sualda bilmək lazımdır ki, FU'dan sonra cəm isim gəlməlidir. Cəm ismin yerli halı yaranır S apostrof vasitəsilə. Deməli, burada apostrof S yox, S apostrof olmalı idi. FU'dan sonra cəm isim. Bir səhvdir. Main-dən sonra cəm isim lazımdır. Bəli, dedik ki, cəm ismin yerli halı yaranır S apostrofla. O zaman çox illik müharibə bu doğrudur. Və o zaman 5 səhvdir. Çünki many-dən sonra cəm isim gəlməli dediksə, apostrof s verə bilmərik. Apostrof s təkliyi bildirir. 3 və 4 qalır. Deməli, əgər sözün qarşısında en artikli varsa, biz istifadə etməliyik apostrof s-dən. Bu zaman üçüncü tamamilə doğrudur. Bir illik müharibə. Və əgər sözün qarşısında 2 və 2-dən artıq miqdar sayı varsa, bu zaman s apostrofdan istifadə etməliyik. Yəni 50 illik müharibə. Bundan sonra cəm isim gəlməlidir deyə S apostrof olacaq və tamamilə doğrudur. Bizdən doğruları istədiyinə görə 2, 3 və 4 götürüləcək. O da A variantında mövcuddur.